Kardeş sabahın hayır olsun. Sağ Allah hayır. Pazarı versin. Sağ ol. Neçiyede bu kuzu var? 155'den diyorum. 155. Bunu ne tersin? Sağ ol kardeş, sen ne tersin? Atı da çekermez. Çeker inşallah. Ne bileceğiz? Ne sene diyse bunları? 255. 255. Erkeğiyle çişli değil. Bir tane çişim var şimdi, kalan var çeker. Arayayım onu. Katallar. Dedim, pazar olsun. Kardeş sabahın hayır olsun. Her vakit hayır. Allah pazarı versin. Hoş geldin. Neçiyede bu kuzuların gönlü? Bunları 11 hayvandı. 9'u erkekti, ikisi dişi. 230'dan da değil. Alan olsa daha razı olsam. Kardeş Aleyka nömrəsini deyirsiniz yoxsa 051 bəli 309 bəli 1929 1929 Bəs bunlar neçədir? Bunları 155 də. 155. Bəs bu əmi? Bunları 200 də. 200. Hə, qulu qardaş biz satdıq. Görürsən mənim əlim incir. Hə, gözəl olasın. Hörmətli izləyicilər, amma belə quzular var. Tutdun əvvəldə 5 manatdan. Əmi 200 manatdan deyir. Erkəkli dişli quzular. Çok dedim. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Qulların qiymətləri neçədəndir qardaş? Oğlandır. 165 manat. Erkəkli dişlidir. 13 kilo dətləri var. Allah pazarı versin. Belə dur qadağım. Belə dur qadağım. Sen meşhurlaştıracaklar şeyi YouTube'da. Ne yaptın Batıya kuzu bas verici? Sen yap peygamber yolu. Ne yaptın? Peygamber yolunda var. Ben kurbanım bu odan. Gel orada. Telefonda gel. Telefonda gel. Ne bilirler? 165 ile erkekli dişli kuzular. Hemen gidelim hem sonunda şey olurdu. Hemen gidelim hem sizdir. Allah için işte. He bir törünle sonra. Bu ben etim başlayalım. Bunlar da 150 sandı. 150 manata bunlar. Bunlar da geldi 13 kilo. 13 kilo. Gene diyelim. Cansı peygamber yolla Allah kullarına gülüyor. Sabahınız xeyir olsun. Allah pazar versin. Alana da, satana da. Neçədir bu heyvanlar əmi? Heyvan satılıbdır. Satılıb. Xeyri uğurlu olsun. Allah alan qardaşımıza da xeyir versin. Allah sənə də. Neçədən satdın qardaş? 300 manat. 300 manatdan xeyirləşdi. Hamısı da boğazda. Bəli, hamısı da boğazda. Biri balalı. Biri balalıdır, qalanı boğazdır. Əmi yaşları neçədir? Orta yaşlıdır da. 1, 2, 3, 4. Yaşlı da var, zaman da var. Karşı. Allah alana da, satana da xeyir versin inşallah. Əmi, bunun cinsi nədir? Tatallar. Tatallar. Tatallar su. Beyliqan rayon tatallar su. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu qiyməti? Qiyməti neçə? 500 manat.
Kardeş neçə yaşı var bunun? Bir kürək. Bir kürək. Ben ortadan geldim çıkın başa da ha. Hansı tərəfdəsən? Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu qoyunların qiymətləri? 160-a qədər. 160-a. Boğazlı. Biri boğazlı, biri sual. Biri boğazlı, biri sual. Sabahın xeyir olsun kardeş. Allah pazarı versin. Neçəyədir bu quzuların qiymətləri? Qiyməti 135. 135. Erkəkli dişili deyil. Allah pazarı versin. Hörmətli izləyicilər, bax belə quzular var, həmin 120 manatdan deyil. Hamısı erkək quzulardır. Hamısı erkək quzulardır. Buyurun bax. 120 manatdan. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Sağ ol, sağ ol. Neçədir quzuların qiymətləri? Bunları 155 lirə mən bu oldu. Toğru adamsın. 155 lirə. Eşəli dişili deyil. Yox, dişil, ancaq dişil. Ancaq dişil. Alan olsa yönləşərsən. Yani. Alan olsa bir kəlmə 145 lirə verərsən. 145 lirə. Ələqə nömrəsi ver bir dənə, kardeş. De görün qardaşın nömrəsi. Nəvin neçədir? Telefon nömrəsi. Bəli. 872. Bəli. 1059. Allah pazarı versin, kardeş. Kardeş Allah pazarı versin. Sağ ol. Neçəyədir bu quzuların qiyməti? 150 manat. Neçəyə? 150. 150 manat. Erkək dişi. Dişidir. Dişidir. Allah pazarı versin kardeş. Bayram oğlu bayram oğlu siz. Bəli. Salam oğlu. Allah canını sağ eləsin. He, bu quzuları olan bu almaq siz. 140 ilə hamısına verir vermirəm. 140 ilə verir vermirəm. He, he. Ben neçəyə vermək üçün var? Yox, onunla razılaşacağım. Mən şu heyri oğlan diyor. Yaxşı oğlan. Elə. He, mənim dostum. Bəs bunlar neçədən değil mi? Bunlar da 170 manat. 170 manat. Erkəkli dişilidir. He, erkək, erkək. Erkək hamısı? Dişili qalan erkəkdir. He. Allah pazarı versin kardeş. Allah sənə köməyin. Hörmətli izləyicilər, bax belə quzular var. Erkəkli dişili, kardeş 110 manatdan deyir. Buyurun bax. Baba, nə verdin? Gəl görüm. Sabahın xeyir olsun kardeş. Allah pazarı versin. Neçəyədir bu quzuların qiymətləri? 135 lə. Erkəkli dişilidir kardeş. Allah pazarı versin. Sabahın xeyir olsun kardeş. Sabahın xeyir kardeş. Allah pazarı versin. Sağ ol kardeş. Allah köməyin olsun. Neçəyədir bu quzular kardeş? 115-ə deyirəm kardeş. 115-ə. Erkəkli dişili deyir. Hamısı erkək. Hamısı erkək. Hamısı erkək. 115-ə son yeri 115. Hə, son yeri yox 110 manat. Razılaşın. Sonra görə. Dəsən ki, orada bir quzu var. Quzu neçə? O 130. Allah pazarınızı versin. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Sağ olun, sağ olun. Bu şişələrin qiymətləri neçədəndir? Çom alsan 230-dan verərəm sana. 230 mi? Bəli. Həmin boğazlı hamısı. Bir dənə içində subay qoyun. Subay yox. Ha. Bir dənə xəstəsi var içində. Onu da elə aparmalıcı Allah pazarı versin, həmin. Bunların çəkisi. Ne oldu baba?
Sabahın xeyir olsun əmi. Allah pazarı versin. Sağ olun. Bu qoyun neçədir? Bu sort qoyundur da, o qoçun sortundandır. Bəli, bəli. Onu verərəm 220-yə. 220-yə boğazdır. Hə. Neçənci qarnı boğazdır? İkinci. İkinci qarnı boğazdır. Və qoçlar neçədir əmi? Qoç. Bu 350-yə, bu 220-yə. Bu sortlu dörlük bu. Bəli. Amma bu yox, bu kəskilik. Allah pazarı versin, həmin. Məndə çox deyibəm, bir 200-ə kimi satdıq olmalı. Balası da var, boğazı da. Kapı da var, ha? Hə, kapıda 200-ə kimi var. Ne bu qoçun sortundan balalılar var? Bu nə sortudur, həmin? Bu beylədən sortudur. Və qoyunlar neçədir, həmin? O qoyunlar 160-a. 160-a. Hə, onlar cır sortudur, hə? Qarabağı da? Demon da çək bu qar qonmaz ətək. Sabahın xeyir olsun qardaş. Allah pazarı versin. Neçədir quzular? 115-dir. 115-dir. Erkəkli dişidir də? Hə. Allah pazarı versin qardaş. Bəs bunlar neçədir? Allah 160-dir. 160. Boğaz qaralı. Hə, gəl buraya başlayın, gəl buraya bax. Ayda, gör razılaşır. Hörmətli izləyicilər. Həmin 165 manatdan deyir, 2 dənəsi dişidir, qalan da erkək. Sağ dənəsi 2 də çıxırım. Ha? Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Allah pazarı versin. Bu qoyunların qiymətlərin zəhmət olmaz bizim üçün. Qoyunların qiymətləri qardaş, 350 ilə çatmışam. Ağır qoyuna. Balalı? Balalı, hamısı balalı. Özdə, yəni yataqda da varımızdır, bir 350-yə kimi qoyundur. Bəli. Ağcabədə rayonunun üst tərəfində, meşəçiliyin yanındadır yatağımız. Yəni belə hamısı balalıdır da, yəni xalqda balalandır belə. Yəni məndə qoyuram soq. Yəni tatarlar soqdur. Buna tatarlar soqdur. Yəni sıx cins qoyunlardır. Yəni balalarını da görürsən də, elə quzu saxlayır ki nətə. Yəni belə acımış, macımış quzudur. Dayaqlı quzudur. Yataqda da var, bir dəqiqə. Belə doğduqca gəl satıram, azı bir 80-90-ı yataqdadır balalı. Yelinini elə bir arzı var. 250-280 başda yelinidir. Allah pazarı versin qardaş. Buyurub gəlib baxıb ala bilərlər, verər, problem yox. Bunlar da sizindir? Bunlar da bizimdir, hə. Bunlar neçədəndir? Bunlar da elə 350 ilə, 360 ilə, baxır qoyuna, qoyunun qiyməti. Neçənci baladır yanında? Bunlar hamısı ikinci, üçüncü, dördüncü bala qoyunu mən qoysa saxlamıram. İkinci, üçüncü bala? Dördüncü bala oldu, mən qoyunu subayladı, bəhkiyə verirəm. Yəni mən dördüncü balanı damazlığa saxlamıram. Birinci, ikinci, üçüncü, çəkin. Yəni qoyunun içində qoşlar da var ki, ürəyən istəyər. Əlaqə nömrəm var, yerləşdirəcəm ora. Balalar nətə? Erkəkli dişilidir qadın. Erkəkli dişili Allahın verdiyi məhsuldur. Allahın verdiyinə nəti nə də? Allah verir. Erkəyində dişsin. Yəni bunun pis oldu ki, nə oldu ya? Bəli, bəli. Bunun bir deyə ha, durnad. Cəndə bir nömrəm qoymayı, gəldər 12 dənə qoyunlar. Sabahın xeyir olsun. Sabahın xeyir. Allah pazarı versin. Sağ olun. Neçəyədir mi qoyunlar? Qardaş, dişlərinin hamısı ağzındadır. 150 ilə üst-üstə deyil. 150 mi? Hə. Hamısında dişi var. Neçənci qarın? 3 doğanı var, 4 doğanı var, biraz arıq azdır. Qoyun biraz arıq azdır. Quzular yox, yuxarı. Quzular çapın. Quzular çapın. Qoşduqdur. Nömrəmi deyim. Bizə dəqiqə dəyərsən. O yiyirlər.
Yan dişler var mı? Allah kazanır. Sağ ol, sağ ol. Bu ne çiyadı? Bu 250'ye. 250'ye. Əlaqə nömrəsi də var, qapıda da var. Gəlib baxa bilərlər. Qal 50. Mən də çək. Bax durmuşam yəni çək. 679. Bəli. Qoy papağı da çıxar. 43-22. Almaq istəyirəm, vermirlər. Neçə almazsın? 200 manat verirəm, deyirlər ki 30-da qoy üstünə. Xeyirləşin alın, nə görəsən. İndi görək də indi bir mətləbə gələcək. Allah bazarınızı versin. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Bunların qiymətləri neçədən? Onların qiymətləri 150. 150 idi. Erkəkli dişilidir. Erkəkli dişilidir. Bilirsən də hara quzulardı. Bəli, bəli. Ağcabədi rayonu İndək qəsəbəsi. Bəli, bəli. Onun bir dənə verirsən bu yəni. Baksa da belə quzular ancaq İndək qəsəbəsində yetişir. Allah pazarını versin. Sağ ol, sağ ol. Onlar kimdir? Onlar da mənim. Ged onlar da çək. Zeregami qadan al. Bunlar neçədən dəmi? Onlar da 120-dəndir, o da Hindar qəsəbəsi. Hindarından ədalət gətirir. 120-dən, erkəkli dişilidir qadır. Hindar qəsəbəsi. Allah pazarını versin. Yün qarab, yün qarab. Kardeş salam, sabahın xeyir olsun. Sabahın. Allah pazarı versin. Bu quzuların qiymətləri neçədəndir? 135. Allah pazarı versin. Sabahın xeyir olsun kardeş. Allah pazarı versin. Keçilərin qiymətləri neçədəndir? Hər qiymətə var. 90-a, 80-ə, 70-ə. Çəpişlər, nə çəpiş? Qordaq çəpiş. Erkəni çilidir kardeş. Yox, hamısı dişidir. Hamısı dişidir. Allah bazarı versin. Sağ olun. Bunu olanda bilirsən. Kardeş, sabahın xeyir olsun. Allah bazarı versin. Sağ ol, sağ ol. Bu quzuların, qoyunların, erkəklərin qiymətləri bir dənə zəhmət olmasa? Quzular 150-dən. Bunun qoyunlar da xam şeylərdir, 350-dən. Allah motor arkadaşlar. Koçta ne ta? Koç mendi. Koçta sen. Beylegan iyi bazarlar sonuçta. Aşağı Allah motor arkadaşlar. Yer var. Allah pazarınızı versin hadi. 450 manattan da koçlar ha. O 150.